Mənim döyüşümə baxın. Görün nə oyunlardan çıxacaq indi. Ya, saxla, saxla. Onu mənim nənəm də qırar. Dümbülün satır, bunun üçün də birdən qır. Niyə qırmıram? Dümbül mənə gəlib, dümbül mənə gəlib. Ya! Ay dad. Dəsən əlim qırıldı, dəsən əlim qırıldı. Sən nəslin kökünün ağzını itlərin zibili. Şərəfsiz oğlu şərəfsiz əlim qırıldı. Ay, ay əlim qırıldı. Gördünüz mənim döyüşümü? Bursli ilə Araz marketdə işləyiblər. İkisi də kassada otururdu. Mən özüm də Araz marketdə işləmişəm. Əlinə keçəni batıyırdı, ona görə işdən çıxartdılar. Evdə yemək verirdiniz, kim o? Düz deyir, evdə yemək çatdıra bilmirdi. Gömsən ləmbələn aysına oxşuyur, o uğraş, donuzun biri, donuz.